Sənə prezident, sənə zabitlər, Respublikada güc nadirliyiləri hamısı iflis vəziyyətindədir. Eləcə də daxilişlər nadiri. Ona görə məsələyə kiçik prizmadan baxmaq olmaz. Rüşvətxorun kökünü heç kim kəsə bilməz. Nə qədər ki, o polis nəfəri maşinlə dolana bilmir. Amma strateji əhəmiyyəti olan hər hansı bir şeydən rüşvət almaq vətənə xəyanətdir. O adam bir dənə cəzası var, ölüm. Kim cəzalanır? Heç kim. Ona görə təcili tədbirlər görmək lazım. Yəni bir-birimizi aldatmanın yeri yoxdur, mən düşündüyüm deyim. Başqa konkret bir çıxış eləmək sözü olan var yoxsa yox? Yenə də deyirəm, burada vaxtımız yoxdur ki, hər hansı biografiyasına qulaq olsaq, ya filan eləyə peşmək edir. Konkret,